Salam, bu dəfə Heydər Əliyev fondundan danışırıq. Fondun gördüyü işlər və bu işlərin əslində kimlərin görməli olduğu və nə üçün Heydər Əliyev fondunun gördüyünə aydınlıq gətirməyə çalışmışıq. Əvvəla onu deyim ki, sözü gedən fond sosial, səhiyyə, elm, təhsil, mədəniyyət və başqa sahələrdə müxtəlif layihələr həyata keçirir. Bu layihələr əslində özü mövcud sistemin hansı halda olduğunu əyani sübut edir. Məsələn, mətbuatdan oxuyuruq. Heydər Əliyev fondu hansısa regionda, ya paytaxtda orta məktəb, internet məktəbləri, uşaq bağçaları tikdirdi və ya bərpa etdirdi. Az təminatlı ailələrin uşaqlarına məktəbli formalar paylanıldı. Məgər bunları hansısa fond etməlidir? Axı, sadaladıqların birbaşa Təhsil Nazirliyinin məsuliyyətindədir. Və bunlar üçün demək olar ki, hər il dövlət büdcəsindən külli miqdarda pullar ayrılır. 2017-ci ildə dövlət büdcəsindən 126 milyon manata yaxın elm xərclərinə, 1 milyard 900 milyon manata yaxın isə təhsil xərclərinə pul ayrılıb. Prezident İlham Əliyev yanvarın 10-da 2017-ci ilin yekunlarına dair konfransda dedi ki, 2017-ci ildə 133 yeni məktəb tikilib, 14 məktəb əsaslı təmir edilib. 1 milyard 900 milyon qarşılığında bu rəqəm az deyil. Heydər Əliyev fondu əsasən ürək əməliyyatlarını həyata keçirməsi ilə məşhurdur. Ürəyindən əziyyət çəkənin yaxınları aylarla bu fonda əməliyyat üçün xahiş dolu məktublar yazır. Regionun lider dövlətinin vətəndaşı sağlamlığı ilə bağlı problem yaşayırsa, nə üçün canının yarısı gedənə kimi məktubuna cavab gözləməlidir? Halbuki Azərbaycanda hər kəsin tibbi sığortası olmalıdır. Bu cür böyük əməliyyatları hansısa fond yox, dövlət xəstəxanaları qarşılamalıdır. Özü də pulsuz parasız sığorta hesabına. Deməli, səhiyyə sistemimiz də acınacaqlı vəziyyətdədir. Heydər Əliyev fondu hətta bu günlərdə şəkərli diabet xəstələrinə zəruri aparatlar paylayıb. Halbuki diabet xəstəsi kimi qeydiyyata düşənlər sahə poliklinikalarından bu aparatlarla pulsuz təmin olunmalıdırlar. Bəs hanı səhiyyə təkcə 2017-ci ildə ayrılan 776 milyon manata yaxın pul? Haradadır? Heç kim bilmir. Az təminatlı ailələrə Heydər Əliyev fondu bayram sovqatı payladı. Ailələr də fondun rəhbəri Mehriban Əliyevan canına dua oxudu. Başlıqlı xəbərlərə də az rast gəlməmişik. Bəs vətəndaşlarımız nə üçün ildə 1-2 dəfə 1 kilo düyü, 1 dənə toyuq almağa möhtac edildi? Halbuki dövlət büdcəsindən ayrılan pullarla hər kəsin minimum yaşayış haqqı hesablanıb verilməlidir. Bu bölgə doğru aparılsa, ölkədəki qiymətlərə uyğun hesablansa, hər ailənin qazanında ət də, düyü də tez-tez qaynayır. Heydər Əliyev fondunun maliyyə mənbəsi isə gizli saxlanılır. Araşdırma aparan jurnalistlərə bu barədə məlumat verilmir, cavabı verilir. Bir çox siyasətçi isə bu fikirdədir ki, bu tipli fondlar tarixən diktatura rejimli ölkələrdə mövcud olub və repressiv rejimə insanlıq donu geyindirmək məqsədi güdür. Hələlik.